Mənim şikayətim dəfələrlə sosial şəbəkələr demişəm, yenə də deyirəm. Aslan MTK-nın rəhbəri ən dəhşətli odur ki, Azərbaycan xalqının qatı düşməni, ermənilərlə Facebook səhifəsindən dostluq edən Fərhad Abbasov, onun qanunsuz təmsilçisi Əli Mahmudov və Anatoli Yevgeniyev, onlara arxa duran Nəsim Rayon Prokurorluğu, Bakı Prokurorluğu və Korrupsiya Qarşı Mübarizə İdarəsinin başda şəxsən General Kamran Əliyevin onun əməkdaşları və Prezident Aparatının hüquq mühafizə orqanının əməkdaşları Fuad müəllim köməkçisi mənim qonşum Gülnar Rəsulovadır. Mən artıq 2 il, 2 aydır ki şikayət edirəm. Bu gündə mənə korrupsiyada bildirilər ki, bu işin içində ən qədər cinayət var. Ancaq mahnilə ki, cinayətin vaxtı keçib. Gələk buna Zakir Qarovlov tam verək ki, bu işə biz təzədən istintaq işinə başlayıq. Mən də Respublika Prokurorluğuna gəlirəm ki, Zakir Qarovun qəbuluna yazılım. Həmişə deyirlər ki, onun köməkçisi Günah xanımın daxil nömrəsə zəng et. 4 ay nömrə zəng edirəm ki, heç vaziyyət çatmır. Dəfələrlə prezidentə də müraciət etmişəm, intihar etməyə haqqına da gəlib çıxmışam, evin üstündə binanın üstündə çıxmışam. Və indi intervyu verirəm ki, cənab prezident səsimi çatdırmaq istəyirəm ki, mən son an hətta gəlmişəm ki, prezident administrasiyasının qarşısında üstümə benzin töküb özümə intihar etmə dərəcəsini mən çatdırırlar. Xahiş edirəm ki, prezidentdən, Mehriban xanımla bu işi nəzarətə götürsünlər, bu işin hüquqi qiymət verib araşdırması vətəndaşa kömək etsinlər. Yavaş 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 y